Bugün deyin 17-sidir və artıq yürüş 62 gündür ki, itilaat tərəfindən tutuqlanıb və bugünə qədər sadəcə bir dəfə neçə saniyəlik zəng vurmağına izin veriblər. Və biz 55 gündür ki, yürüşün durumu ilə bağlı xəbərsizik. Bugün yenə də Dadsaraya getdik və Bacirə Səfərvəndə bizə dedilər ki, yürüşün xəbərlərini rəsanəyə eləməməlisiniz. Çün xəbərlərin rəsanəyə olması səbəb olur ki, Tehrandan bizə fişər gətirsinlər və biz qardaşızın bazlaşını təmdid edək. Yürüşün daha öncə tutulduğu sıralarda itilaat zindanlarında dəfələrcə işgəncə altında olub. Ona görə də bu xəbərsizlik bizi ailəsi olaraq nigaran edir. Buradan hakimiyyətə səslənirik. Hər bir zindanın ibtidai haqqıdır ki, öz durumu ilə bağlı zəng vurub və ailəsinə xəbər versin. Bu yürüşün və bizim haqqımızdır.